Sözü veririk dostlar. Fərəbiz bax, xahiş edirəm. Hamı yorulur. Diqqət cəmləyək və bizim Noşu yarlığını əbədiləşdirən Valeh Kərimova. Həqiqətən. Mən biraz kinoya uzaq adamam da. Bunu mən həmişə hər yerdə deyirəm. Çünki kinodan danışmaq mənim o qədər ixtiyarım çatmır. Burada kino işçiləri kinoda doğulub, kinoda yaşayıb, kinoda gedənlər Allah rəhmət eləsin. Yəni mən bir dənə rol oynamışam, indi durum kinodan danışım, bu düz gəlmir. Teatrdan olsa danışaram, 2 saat danışaram. Amma kino, rəhmətlisə mən də demişim, qəliz həm də vacibdir. Yəni bu uşaqlığımızdan hamımız kinoya baxmışıq da, kinolarla. Mən Ənvərdən neçə yaş böyüyəm. Amma iki aktyor var kino sahəsində. Onlar mənim üçün həmişə elə bilirəm ki, bunlar məndən qat-qat böyükdürlər. İkisi də məndən kiçikdir. Ənvər lap kiçikdir, bir də rəhmətli Ceyhun Mirzəyev. Bu uşaqkən bunlar filmdə çəkiliblər və elə çəkiliblər ki, indiki dövrdə professional artistlərin çəkildiyi dərəcədə, oynadığı dərəcədə Ənvər o obrazı yaradıb. Mən deyirəm, bayaq da o fragmentə baxıram, görürəm, deyirəm, bu nə qədər təbii, bunu nə qədər... Axı, hər şeyi rejissor örgədə bilməz, hə, Əbdülməllim? Hər adım bezər də bu rejissor. Deyirsən, bura bax, indi bu necə baxırsa, o da var da. İndi bunu saxlasın, 10 dəfə deyirsən, abala, baxanda bir belə də, belə, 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 bezir də. Amma Ənvər elə bayaq bir... O qızların dalıca baxan yeri var, deyək. Bu kino, deyək, bir dənə gözün tərpətməyi bəsdir. Deyirəm, o yaşda uşaq, bağışlı da, o uşaq... 17 yaş, nə deyək, 17 yaş. Bizim 37 yaşında artistlərimiz, valla... Deyirəm də, bizim kino sənətimiz əvvəldən elə qurulub ki... Elə bir növrə qoyulub ki, bax, bu cür aktyorlar, sənətkarlar yetişiblər. İndi kinomuz elə qurulur ki, kim yetişəcək, mən bilmirəm. Vallahə. Ənvər, can sağlığı arz edirəm sənə. Bəli, buyur. Dəyəndi, mən deməliyəm. Son vaxtlar. Mən çox görüşlərdə oluram, zalda olan adamların 100% hücum eləyib bizə, o da kinoları çəkilir. Hay, sağ ol. Mən insanları bunu sağlayırıq. Xüsusi production-lar var. Onlara bizim də səlahiyyətimiz var, nə ihtiyarımız, nə gücümüz çəkilir. Və ona görə də xahiş edəyən hər kəsin bir köşəkən kinona, o production-ları, xüsusi kino studiyaları bir-birinə qarışdırmasın. O filmləri siz çəksəydiniz, amma... Valeh çox gözəl bölgələri təşəkkür edirəm. Bu çox mühüm məsələ. Çünki böyük bir mədəniyyət yaranan, böyük kino studiya, böyük ustalar, böyük öz fəaliyyəti içində kifat olunmaqla üzrüzlər demişlər, uradıyla dəyərləndir. O biraz Nidat Müslimətlər. Sağ olun. Çox sağ olun. Ənvər, sənə can sağlığı arz edirəm. Ailə üzvlərində can sağlığı arz edirəm. Sən özü bir az da qoca kimi aparmayı. O insanı, mən Ənvərdən neçə yaş verir? Mənim 80 oldu. Maşallah. Amma, sağ olun. Buradan gedirəm Mingəçevir teatrında işləyirəm. Həftədə 2 dəfə, ora gedirəm, bura qayıdırəm. Özü də avtobuslarını. Yaxşı eləyirsən, tapa bilməyəcək əzrə əsəl. Elə, Əbdülk, o günləri mənim Mingəçevirdə yubileyimi keçirdirdilər. Natiq, balaca natiq yoxdur, Fəzəli. O, bir aktorla çıxmışdı, mənə təbrik eləyirdi. Belə bir formada. Rejissor dedi ki, biraz zəif sizə, biraz danışırdı. Dedi, mənə bura gəl. Orada denən ki, Əzrailəm mən bunu axtarırdım. Bu pandemiya vaxtında da bilmədim hara getdi. Mən onda Ağdaşda yatırdım pandemiyadan. Dedi, mən onu denən ki, qaçdı hansı balinsada gizləndirsə tapanmadım, yoxsa aparmışdım. Bilsən, neş belə olub? Bizim dədə-babalarımız bir dənə misalı vardı. Deyirdi, iş can cövhəridir. Bəli, bəli, bəli. 70-də ki, iş çıxdım işdə, ömür boyu hərəkət edən, obyektləri gəzən, sərnələr quruşduran, at minən, nə bilim, dağları gəzən, gəlib oturmuşam bir evdə. Düzdür. Ona görə bəyək dedi, Əbdülməllim yaxşı dedi, bağda çox ol, hərəkətdə çox ol, qonaq get, dur. Şəhər nə var bu Bakıda? Valla çıx rayonlara gör, adamı yaşadır. Hərdən Mingəçevirə gəl.
Gəl, Kürüm qırağında qəşək gəzək 1-2 saat, 3 saat. Təzə, orada da onlar hamısı balıq azar keşidi. Mən də, bəli. Orada belə dostumuz var, bizi çağırdı ora, inşallah bəli götürüb gəlir. Ay, sağ olun, gəlin, gəlin. Mən qəribə baxacaq, deyəcəksiniz, bu dəlidir, gicdir, axmaq. 20 il, 30 il balıq yeməsəm, yadıma düşən şeydir. Yəni, hə, mən balıq elə azar. Orada ağızlarını açırlar, balıqdan danışırlar. Ağzı, Şamayka belə gəldi, nə bilim, belamur deyirlər, nə deyir, ondan belə getdi. Bax, belə. Amma gələn qonağa hər şey tapılır. Əmvəl, sənə can sağlığı. Bəli. Malik bəyə sual var. Axtarıram, qağa. Sağ ol. Sağ ol. Əvvəl, sağ ol. Minnətdarım ki, gəlmişsən. Sağ ol. Vasif, çox sağ ol, mənə dəvət eləmişsən. Minnətdarım. Vasif həm də mənim qonşumdur. Bəli, bəli. Valim, mənim iki filmi var. Moş obrazı, komediya, Möhürüm vurub və Pəncərə obrazı, Pəncərə filmində də yəqin görmüşsünüz. Uşağını aparıb qoyur. Yetimlər evinə. Ənvər, rəhmət yəsəndən. Bəli, Ənvər Əluzman. Və orada da hamı Valeh müəllimə nifrət edir. O mənfi aktör. Yəni çox gözəl aktör. Nifrət eləməli adam eləyərlər. Sağ ol. Nəcibə xanım və Gülzar xanım, xahiş edirəm bura